Assalamu alaikum hürmetli küzetuvçular, Bağat Avto Sauda kanalına hürmetli abunacılar. Bugün 16 May 2024 yılı Xuda xalasa Bağat Avto Sauda'ya zor zor maşinlarımız yegen opşi narxlarını çıraylı kılıb, reklama kılıb ötəmiz əziz yurttaşlar. Xuda xalasa bizə də avto kredit, avto barter, nağd pul əsasında sodalarımız mövcud. İkiləmci kredit əsasında, ikiləmci kredit əsasından ham əldindən 10% pul bilən xalanın maşinlarımızın ikitəsilə 25-30 milyona çapoğan pullarınız olsa, 20 milyon, 30 milyon aralıkla pullarınız olsa, bir boy maşını minsa bolad xuda xalasa. Əsa dostlar, videolarımızı kengirak tarxalış üçün bir-bir like, kanalımıza abunə olub küsətçiyizdə iltimas kılıb sorumuz. Əsa videolarımızda başladık, əziz yurttaşlar. Gentra avtomobilimiz 2022-ci ildə işləb çıxanlığından, EGL'dən bu maşınımız xuda xalasa, 42 min prəbə götürdü. 22 metan qazı və polik nilolin təyər boş balonları götürdü sıra, kraskəs 100% radnoy. Abiz, Maytafon, təyyar maşinimiz baxası 150 milyon sondan gəlçdirib bərədi xuda xalasa. Növbətdəki avtomobilimiz 2021-ci ildə işləb çıxanlığına kap kara Gentra xuda xalasa. Maşinimizda navrotla qılınan salon qısmına maşini görüşünə edin ki 17-lik diskələ qoyulgan, diskə bononla avtomat qorub gəbi, lük, Maytafon, Abiz, həm mövcləri bax, metan qazan bax. Balonlan götürsüler yenge, saka diskelerde tayyar durduğu şu malzemelerse eldelerinden şunu taklanan. Amerikan ki par, izinde optra parla xuda xalasa 50 min prabe götürdü. Maşinimiz kreskes 100% radnoy, bahası 176 milyon sondan geçtirip belirledi xuda xalasa. 2021 yılında işler çıkarlanan Cobalt avtomobili 50 min prabe götürdü. Metan gazı ve boş balon poliknilolin kılınan kreskes radnoy, bahası 133 milyon son. Gentramız xuda xalasa 2024-cü ildə işləb çıxarılan 25 min prəbə götürübdü. Nömrələri alınıb təyyar. Baxası 127 milyon son. Bir tərif xuda xalasa abunəçilərimizə zor nağda qoyubmuz bunu. Benzində maşınımız çox əsviyyət. Budamazımız xuda xalasa. Raçot boldu tamam əktədi bunu xuda xalasa. Zaklat qılıb qoydular. Bərgi damazımız 2023-cü ildə işləb çıxarılan dekabrdə çıxan 1024-924 EGL-dən 97 milyon olsa verəcək xuda xalasa. Damazımız 2022-ci ildə işləb çıxarılan yürgən 30 min prabek kraskəsi 100% radno metanı var. Baxası 97 milyon son EGL-dən 97 milyona satıb bir əlbər qoydu. Damazımız 2024-cü ildə işləb çıxarılan 0 1024-dü salondan doğru şöyrə yatdırdı. Şot sprepkə baxası 95 milyon 500 min son xuda xalasa Bağat Avto Sauda'da. Matiz avtomobilimiz kraskəsi 10-15% ba, metan qazı ba, baxası 37 milyon olsa nağd olsa bərlədi xuda xalasa. Juli 07 avtomobilimiz 95-ci ildə işləb çıxarılan 100 min prəbə götürübdü. Kraskəsi splashno benzində 30 milyon son baxası. Nexia 2 avtomobilimiz xuda xalasa 2010-cu ildə işləb çıxarılan 180 min prəbə götürübdü. Kraskəsi zəncərlə işlənən metanı bax, baxası 60 milyon son xuda xalası. 2016-cı ildə işləb çıxarılan Nexia 2 avtomobili, boş balon, təyyar maşınımız 2016-cı il 137 min prəbə götürdü. Metanı bax, baxası 65 milyon sonuna gəlçdirib bərəmiz. 10-15% kraskə bu maşınımızda. Növbətdəki avtomobilimiz mexanikə karokkə 0, şot sprepkə kobultımız 155 milyon son xuda xalası 0. Şöyə gətirdi maşınımız, 2-3 günlük maşın. Kobult 2020-ci ildə işləb çıxarılan mexanikə karokkə 29 min prəbə götürübdü. Tak, şunda kraskəsi 100% radnoy, metanı bax, baxası 140 milyon son. Növbətdəki Nexia 3-ümüz 2020-ci ildə işləb çıxarılan 87 min prəbə götürübdü. Metan qazı bax, kraskəsi radnoy, narxı 117 milyon son. Mexanikə karokkə Nexia 3. Cobalt avtomat karokkə, xuda xalasa, 20 salondan doğru şərə gətirdi. 25 kilometr götürübdü. Şot sprepkə nömr alınmam, baxası 163 milyon son nağd olsa bərlədi xuda xalasa. 2020-ci ildə işləb çıxarılan Cobalt, avtomat karokkə, Maytafon, ABS, çixol, polik, nilolin, boş balon, metan, deyə. Kraskəsi 1 krel, kapotda kusok bayış öründə dostlar. Baxası 138 milyon son. Gentra avtomobilimiz 2023-cü ildə işləb çıxarılan 0, 1024-dü. Maşınımızda benzində nömrəli alınıb təyyar bu türübdü. Rəhmət. Gentra avtomobilimiz 2024-cü ildə işləb çıxarılan 30 kilometr türübdü. Nömrələri alınmayan şot sprepkə bu maşınımız tünin dağavur açılığında
Gəyən maşin müxudaxılası akşam salonuna gəldi. 24 bu dostlar. Nömerli alın maşı 30 frekə salondan doğru şuraya gəldi. Karasvet. Maşinimiz bezlik, avtomat qarabikə. Həm məvəcibə lük yox. Baxası 177 milyon son müxudaxılası. Karasvet. Centramız müxudaxılası. Müxudaxılası bən tərəfdə başladık. Centramız 2016-cı ildə işəb çıxarılınca 140 min prəbə götürdü. Bir dana kreyli almışqan dostlar. Metanı Pakalena baxası 110 milyon sonuna gəlçdik bərəmiz bu daxalasa. Malibumuz 2013-cü ildə işəb çıxarılınca 3-cü pozisiyaya 66 min prəbə götürdü. Metan qazı var. Klasik əz 100% radını baxası 195 milyon son bu daxalasa. Növbətdəki Cobalt'ımız 2014-cü ildə işəb çıxarılınca 151 min prəbə götürdü. Krasikası K2 bir krelinde Petnova dostlar. Metanı var. Bahası 102 milyon sonuna geçtirip veremiz Allah halası. Boş balon, metan, setan, çihol, pihol. Tayyar maşinimiz 14. yıl. Növbetteki avtomobilimiz 2021 yılında işe çıkanlığı. Cobalt avtomobili 40 bin prebe götürdü. Krasikası 100% radno. Metan var. Boş balon, polik, nilolin kılıngan. Bahası nakt 140 milyon olsa veremiz Allah halası. 2022 yılda işe çıkarılan 17 bin prebe götürdü. Benzinde maşımız klasikası radno, mekanik akrop gibi olsa centramız narkı 146 milyon sonuna geliştirip veremiz Allah halası. Nexia 3'ümüz 2020 yılda işe çıkarılan klasikası 100% radno, prebe 43 bin prebe götürdü. Çihol, polik, niloli, metan, boş balon, tayyar, mekanik akarok, ki radno. Bahası 120 milyon sonuna geçtirip beləmiz Xuda xalası. 2023-cü ildə işe çıkanlanıqan mekanik akarok, ki centramız metan qazı ba, polik, nilolin kılıngan. Krasikası 100% radno, birinci nömrəli alınan 12 min kilometr tuttu. Bahası 160 milyon son. Avtomat akarok, ki darkman bulu. Centramız 2023-cü ildə işe çıkanlanıqan nömrəliləri alınma shot sprepke bahası 185 milyon son. Nexia 3'ümüz 2018 yılında işe çıkarılan 159 bin prebe götürdü. Propan gazda bahası 100 milyon son Xuda xalası. Premier 10X'ımız 6. pozisiyası. Yok basa ben. 6. pozisiyası nömerli alın tayar botturdu. Nöl prebe 100 milyon durdu. 200 milyon son bahası. Centramız 2022 yılı işe çıkanlardan 500 kilometre tuttu. Benzinde 155 milyon soma satıldı dostlar. Tracker LTZ Xuda xalası 2024 yılı işe çıkanın yürgen 300 kilometre nömerli alınan bahası 240 milyon soma. 240 milyon olsa belirli Xuda xalası. LTZ Plus bu dostlar. Nöl prebek nömerli alın tayar bu tuttu. Növbetteki avtomobilimiz LTZ Plus Padis. LTZ bu dostlar. 2023-cü ildə işəb çıxarılan nömrəli alın tayar botturub 700 km durubdu. Bahası 203 milyon son Xuda xalası. Bağat avtosavdada. 2018-ci ildə işəb çıxarılan centramız Kuzuk 19. Yürgən 87 min prabek metan qazı var. Bahası 130 milyon sonuna gəlçdirib bərəmiz Xuda xalası. Lasetti avtomobilimiz 2010-cu ildə işəb çıxarılan 293 min prabek götürübdü. Krasikası BA 60-70% krasikə BA maşınımızda EGL'den 65 milyon son koyduk. Gerçek belirledi Xuda xalası. Növbetteki avtomobilimiz Nexia 2 2009 yılında işe çıkanlarla metan gazları var. Klasik zencefil işten 330 bin prebe götürdü. Bahası 60 milyon son Xuda xalası. İyi geleden. Bağat hafta sonunda da durgan maşınlarımızın nakliyatını hazır. Çıraylı kılıp gösterdik de bu oyunumuz. Dal şeyine maşınlarımız var. Hazır olarak gelmek yakarıydı. İyi geleden gelirdi maşınlar. Dostlar satılada o maşınlarınız olsa bir malalı bağat haftası odağı ekkelemeyle özlerimiz nakt plasasını harit kirip alalımız. İli şöhörde kıska vaxtı içine satıp veremiz. Arenterimizden bağat center'de Xuda xalası Ürgenç Hazarı Siyonu'nun üstü. Ürgenç'den kaçışın bağat center'e girgeni kurulun ötgenli çap taraflarınızda. Hazarı'dan kaçışın gayet ötgen on taraflarınızda bulat Xuda xalası geçenizde. Dostlar kütük kalamız gele veresiyle. Bağat haftası odada her hıl türdeki avtomobillerimiz var. Naklanan zor. Çıraylı narkada harit klasla Xuda xalası gəsənizdə. Bəri bizə aytdığın siyanalar bol müydü? Gəsənizə üstündə zor çıraylı qılıb sodalaşsaq, zor narka harit klasla. Aksiyaya yem koyup paramız güzət patriyan bolsanızlar. Aksiyaya yem zor zor maşınlarımız koyamız bir günəm Xuda xalası.
Like basıp abone oluşunu unutmayın.